Ağırlık kaldırma üzrə Azərbaycan Kubokunun təntənəli açılış mərasimi keçirilib. Tədbirdə çıxış edən Azərbaycan Ağırlık Qaldırma Federasiyasının vitse-prezidenti Firdovsi Umudov, yarış iştirakçıları və qonaqlara federasiyanın prezidenti Kamran Nəbizadənin salamlarını çatdırıb. O, ölkəmizdə idmanın inkişafından danışıb. İdmana dövlət tərəfindən ən yüksək səviyyədə Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban xanım Əliyeva tərəfindən diqqət və qayğı göstərildiyini qeyd edib. Umudov bildirib ki, məhz bu diqqətin sayəsində idmançılarımız beynəlxalq arenalarda bayrağımızı fəxirlə dalğalandırır, zirvələri fəth edirlər. Firdovsi Umudov Azərbaycanın ağırlıq qaldırma idman növündə də uğurlar qazandığını, son olaraq bir neçə gün əvvəl keçirilən Qətər Grand Prix-sində Dadaş Dadaşbəylinin çempion olduğunu xatırladıb. Startı verilən Azərbaycan Kubokunun böyük əhəmiyyət daşıdığını bildirən Federasiyanın vitse-prezidenti bu turnirlər vasitəsilə neçə-neçə çempionlar qaliblərin yetişəcəyinə əminliyini vurğulayıb. Daha sonra Azərbaycan Kuboku açıq elan edilib. Ardınca Azərbaycan Respublikasının dövlət himni səslənib. Əsas məqsəd də ki, əlbəttə ki, 2024-cü üçün yaş qrupları üzrə yığma komandanın formalaşdırılmasıdır və fevral ayında keçiriləcək, deməli, Olimpiya təsnifatı xarakteri daşıyan Avropa çempionatına idmançılarımızın burada, necə deyilə, bir sınaq yoxlama qüvvələrini yəni yoxlamaqdan ibarət olacaqdır. Düzdür, çox məsuliyyətli bir yarışdır. Amma əsas istiqamət 2024-cü ilə götürülüb. Bilirsiniz ki, 2024-cü ildə Avropa çempionatından başqa həm də lisensiya xarakterli dünya kubokumuz da var və qarşıda çox böyük hazırlıqlar və daxili yarışlarımız, yoxlama sınaq yarışlarımız və bu istiqamətə yönələn bir çox yəni tədbirlərimiz var. Ölkə kubokunda 100-ə yaxın idmançı mübarizə aparır. İştirakçılar paytaxtla yanaşı 20-ə yaxın bölgəni təmsil edirlər. İlk gündə kişilər, iki qadınlar bütün çəki dərəcələrində qalibləri müəyyənləşdiriblər. Zəriflərin yarışında Samirə Rızayeva, Nazilə İsmailova, Selcan Qarayeva, Tinara İbrahimli, Fazilə İmanova və Rahilə Hüseynzadə baş mükafata yələnib. Kişilər arasında isə Dəniz Cabbarlı və Elşən Məmmədov kubokun qalibi olub.